Şuşada çörək və şirniyyat müəssisəsi fəaliyyətə başlayıb. İstehsal sahəsi və mağazadan ibarət müəssisə şəhərdə ilk sahibkarlıq subyektidir. Şuşa məscidinin yaxınlığında yerləşən istehsal sahəsində gündəlik 8000 çörək və şirniyyat məhsulları bişirilir. Hazırda müəssisədə 6 nəfər çalışır. Gələcəkdə müəssisə istehsal gücünü, məhsulların çeşidini və işçi sayını artıracaq. Burada istehsal olunan çörək və şirniyyat məhsulları zabit və əsgərlərimizə pulsuz verilir.